Herkese salam. Bu videoda sizlərə 4 metr 60 sm və 1 metr 80 sm uzunluğunda olan mətbəx mebeli və mətbəx atası haqqında danışmaq istəyirəm. Bu həmin mətbəxin render versiyasıdır və bu da eskiz versiyasıdır. Biz mebeldə nə istifadə edəcəyik bir-bir burada göstərim. Soyuducu hissəmiz bizim burada gizlin stroynudur. Moyka hissəsi, qabıyan hissəsi və burada 3 ədəd, adada isə burada göstərim belə 4 ədəd Merva box istifadə edəcəyik. Tifon tandem box və tifon olacaq bu hissələr. 25 ədəd Inserta bölümün petləsindən istifadə edəcəyik. Burada da 2 ədəd Aventus HK. Inserta petlə nədir? Gəlin bu videoda göstərim sizə. Bu gördüyünüz bölümün Inserta bağlantısı olan petləsidir. Deməli, bağlantıları bu qapı hissəsinə keçirirsiniz. Bu hissəsini sıxdıqda heç bir şurup bağlamadan bunu sadəcə sıxırıq və çox gözəl bir görüntü olur. Ümumi olaraq neçə manat edəcək bütün aksesuarlar? Bu videonun sonunda neçə manat edir bunu göstərəcəm. İqamət Babək prospekti M kontaktı. M kontaktda bizə lazım olan Merva box, bax burada nümunə kimi göstərin. 3 sürü Merva box var. Birinci balaca qapılar üçündür, orqanayzer falan içinə qoyursunuz. İkinci bir çubuqludur. Çubuq hissəsi buradan olur. Bu da dərin Merva boxdur. Ada falan olanda bundan qoymaq daha əladır. Belə. Nəhayət bizim sifarişlərimiz gəldi. Bunlar bizim Merva boxlarımızdır. Bunlar da bizim 25 ədəd Inserta petlərimizdir və digər aksesuarlarımızı da almışıq biz. Bunların ümumi qiyməti elədir 950 manat. 950 manat civarında qiymət elədi aksesuarlar. Bu hardasa 5 metrəyə yaxın və 6 metrəyə yaxın mətbəxin aksesuarıdır. Bu qiymət qalxa da bilir, enə də bilir. Təbii ki, burada keyfiyyət meyarı çox önəmlidir. Videonu izlədiyiniz üçün çox sağ olun.